o insanları için onların qədəmlərinə günah var. Ya qədəmlərinə savab var. Çünkü qədəmin hesabı var, ayağın hesabı var. Məsələn, onlardan biri o xanımlar ki, naməhrəmlər üçün özlərinə ətir vırırlar. Öz məhrəmi üçün yox. Öz məhrəmi evdədir də. Amma yox. Bu ətir vırır, çıxır cəmaatın içinə. Rivayətdə var, onun hər qədəminə yerin göğün mələkələri lənət oxuyur ta qayıdıb evə gələnə qədər. Peyğəmbər deyir də bunu. İslam peyğəmbəri.